Oradan çıxanda uşaq olmuşam, 5 yaşım olur. Ata yurduma gedirəm, doğma vətənimizə. Çox sağ olsun bunun üçün bizi bu sevinclərinə görə cənab prezidentimiz İlham Əliyevə təşəkkürümü bildirirəm. Qazilərimizə Allah can sağlığı versin, şəhidlərimizə Allah rəhmət eləsin. Sağ salamat hamımız doğma vətənimizə, kəndimizə gəlsin. Çıxanda mənlə gedən oğlum 6 aylıq idi. İndi 32 yaşı var. İndi o 2 oğlu ilə qayıdır. Allahın böyünkü gününə min şükür. Birinci Allah şəhidlərimizə qəni-qəni rəhmət eləsin. Şəhidlərimizin anaları qarşısında baş əyirik. Onların əllərindən öpürük. Onların qanı bahasına, canı bahasına böyüm biz bu sevinci yaşayırıq. Allah şəhidlərimizə rəhmət eləsin, Allah prezidentimizə can sağlığı versin ki, 32 ildən sonra bu sevinci bizə yaşadıbdır. İndi öz doğma yerimizə, obamıza gedirik. Evimizdə də Allaha şükür hər cürə şəraitimiz var. Allah əziyyəti olanların hamısının canına sağlıq versin.